Salam hörmətli dostlar. Bu karantin vaxtı iş gücü az olduğu üçün bəzi yeməklərin Voltdan sipariş elədik və onun icmalını deməli sizə təqdim edirik. Salatdır, bir də yəni pizzadır. Ümumi məbləğ böyük deyil. Böyük deyil deyəndə hardasa 34 manatdır. Bu salatdır. Rukola salatıdır. İçində salat pendiri var. Biz bunu üstündən parmezan var. Biz bunu yiyib dadına baxıb sizə öz fikirlərimizi bildirəcək. Bu pizzalar hamısı isti gəlib. Sağ olsun Volt. Gözəl pizzalar istidir. Bu birinci pizza prosciutto e prosciutto. Bu biri 12 manata, o birisi 13 manatadır. Bunun içində kalbasadır. Bir de göbələk. Bu nədir? Bu krevetkalarlandır. Bunun içində göğərti var biraz. Baxa görək buranın dadı necə olur. Bu 10 manatlıq salat haradasa uzaq başı burada 150 gram nəsə var. Bilmirəm niyə bu qədər baha qoyurlar. Dadına baxıb deyəcəm sizə. Bu maliyyəti yəqin ki 1 manatdır, manat yarımdır uzaq başı. Yəni bunu 10 manata satmaq fikrimcə biraz düzgün deyil. Yəni heç olmasa bunun qiymətini 5-6 manat eləsəz daha Vapiano var. Çünki Vapiano Bulgari deyil, Vapiano Dior deyil. Bahalı marka deyil de, bahalı brend deyil. Onu nəzərdə tuturam. Dostlar, birinci salatdan başlayayım. Pendir superdir, İtalyan pendiri. Yəqin ki, bahalı olduğu üçün salat bu qədər bahadır. Amma yenə də 10 manat çoxdur bunun üçün. Bu Vicinalı pizza göbələklə əla yaxşı çıxdı. Rukkalada problem var. Rukkalanı deməli suyun içində saxlamalılar. Arada 1 saat acılığı çıxsın. Bunun acılığı çıxmayıb. Bu rukkala çox acıdır. Bunu elə bil ki istidə reaksiya verib acı olur. Buna görə mütləq olaraq Vapiano Bakıya deyirəm ki rukkalanı birinci bütün göyərtləri ümumiyyətlə rukkala yox. Bütün göyərtləri suyun içində saxlamaq lazımdır. Birinci ki həm zirzibili çıxsın, həm də ki acı olmasın. Ümumi 5-dən 3,5 verirəm. Niyə? Çünki qiymət, keyfiyyət baxımından fikrimcə budur. Hamı yoğurlar.